Havanın soğuk ve şaxtalı olmasına bakmayarak Azerbaycan'ın Qarabağ İqtisadi rayonunda faydalı yatakların kanunsuz istismarı əleyhinə Xankendi-Laçın yolunda keçirilən etiraz aksiyası 43 gündür devam edir. Təhlükəsizlik qaydalarının yüksək səviyyədə əməl olunan toplanış yerində gecə boyda heç bir insident baş verməyib. Həmişə olduğu kimi etirazçılar bu səhərdə Azərbaycan dövlət himninin səsləndirilməsi ilə açıblar. Daha sonra vətənpərvərlik ruhunda mahnılar ifa ediblər. Eyni zamanda ekofəallar yolun hər iki tərəfində hərəkətə maneə törətmədən üzərində Azərbaycan, rus və ingilis dillərində yazılmış plakatlar qaldırıb Azərbaycan oyaqdır, sərvətinə dayaqdır, ekoloji cinayətə son kimi şuarlar səsləndirirlər. Bu arada Şuşadan keçen Xankendi-Laçın yolunda Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus 5 avtomobilin növbəti dəfə hərəkət etməsinə şərait yaradılıb. Rusiya sülh məramlarına məxsus 19 avtomobilin də yolda maneəsiz şəkildə hərəkət etməsi təmin olunub. Bu bir daha onu sübut edir ki, yol aksiyanın keçirilməsinə baxmayaraq humanitar məqsədlər üçün açıqdır.